Canını belə xatırlayırlar. Arxada oturmuşdum, arxa pəncərədə oturmuşdum. Birdən qabaqda yekə kamaz var idi, arxası doluydu. Getdik çırpıldıq ona, o da ki, gördüm ki, ağız hissəm ağrıyır. Özümdən sonra keçdim, bilmədim heç nəyi. Kamazın arxasına gedib dəydi. Elə bir anlıq hər şey qatıb qarışdı. De ölürlər, yaralılar. Heç nə görmədim, yadırlatsam, heç nə görmədim. Başımdan sinəm dəydi, başım patoloqa sinəm də dəydi, steniya. Ondan sonra nəfəsim gəlmədi, özümü itirdim. Yox, hamaz dayanmışdı, bizə bir də surət var idi. Yəni, dəydi ki, elə çox yadımda deyil, elə çox hatırlamıram hadisəni. Elə belə baxdım, gördüm ki, yaxınlaşırıq, dəydi üçün. Sumqayıt Dövlət Universitetinin rektoru mikroavtobusda olan sərnişinlərin hamısının tələbə olduğunu təsdiqləyib. Sumqayıt Universitetinin ümumiyyətlə nə avtobusu var, avtobusumuz ümumiyyətlə yoxdur. Bu marşrut taksisidir, sadəcə vaxtı elə dərs başlayana yaxındır deyə əksəriyyəti tələbə olur. Biz hamısı ilə bir-bir görüşdük. Orada bugün bunların içində narahat edici bir hal olmadığını qeyd elədilər həkimlərdə. Bir qız çənəsindən sınığı var onun. Müalicəsi biraz bir neçə gün baş çəkəcək, davam edəcək. Qeyd edək ki, qəza səbəbindən Bakı-Sumqayıt yolunda uzun tıxac yaranıb. Nəqliyyatın hərəkəti müvəqqəti dayanıb. Faktla bağlı Daxili İşlər Nazirliyinin Baş İstintaq və Təhqiqat İdarəsinə bilavasitə tabi olan yol nəqliyyat hadisələrinə dair işlər üzrə İstintaq və Təhqiqat şöbəsində cinayət işi başlanılıb. Mikroavtobusun sürücüsü Namiq Hüseynov şübhəli şəxs qismində məsuliyyətə cəlb olunub. Hazırda cinayət işi üzrə zəruri və təxirəsalınmaz istintaq tədbirləri həyata keçirilir. Çox acınacaqlı, çox kürpədici bir olay, bir hadisə və bu dəhşətli yol nəqliyyat hadisəsindən bağlı nəqliyyat, rabitə və yüksək texnologiyalar.